Salam əziz uşaqlar, bugünkü dərsimiz Şah İsmail Xətainin Dəhnamə əsərindən bir hissə olan Bahariyənin təhlilidir. Ümumiyyətlə, Bahariyə bahar fəslinin gəlişinə həsr olunmuş, bahar fəslinin gəlişinin təsviri edən şeir növlərindən biridir. Ədəbiyyatımızda ilk dəfə Bahariyəni Şah İsmail Xətai özü istifadə edib. Keçək şeirin təhlilinə. Qış getdi, yenə bahar gəldi. Gül bitdi və laləzar gəldi. Yəni, qış getdi, qış fəsli getdi, ondan sonra bahar fəsli gəldi. Güllər bitdi və hər yer laləzar oldu, güllü çiçəkli oldu, hər yerdə güllər açıldı, lalələr açıldı. Quşlar qamısı fəğanə düşdü, eşq odu yenə bu canə düşdü. Quşların hamısı göylərə uçmağa başladı, eşq odu, eşq yenə də insanların canına düşdü. Yəni, insanlar eşqi hiss etməyə başladılar. Yer qeydi qəbayi xızır puşan, cümlə dilə gəldi ləbxamuşan. Yer qeydi qəbayi xızır puşan yaşıl paltardı. Sanki yer yaşıl donunu qeydi. Hər yer yaşıl çəmən açır deyə təsəvvür edərək deyir ki, yer sanki yaşıl paltarını qeydi. Cümlə dilə gəldi ləbxamuşan. Ətrafda nə qədər susmuş var idisə, burada heyvanlar, bitkilər, canlılar, sakit, qış yuxusuna gedən nə qədər heyvanlar, təbiətin belə deyək də, sakinləri varsa, hamısı dilə gəlməyə başladı, hamısı canlanmağa başladı. Sərvin yenə tutdu damənin su, sərv üstə oxudu, faxta quğu. Sərv ağacı növüdür, sərv ağacının yenə ətəklərində sular dolmağa başladı, yəni yaz yağışında, yazda yağan yağış nəticəsində ağacların dibində sular yığılır. Sərv ağacının altını, ətəklərini yenə su tutdu, sərv ağacların üstündə isə göyərçinlər oxumağa başladı. Qönçə dəhəni çəməndə xəndan, gülməkdən ənar açıldı dəndan. Gül qönçələri çəməndə sanki bir növ ağızlarını açdılar. Gül qönçələri artıq yavaş-yavaş tomurcuqlanmağa və çiçək açmağa başladılar. Sanki bir növ ağza açılmış kimi, gülürmüş kimi oldu. Gülməkdən ənar açıldı dəndan. Nar bir növ partlayır və içərisindən dənələri görsənir. Sanki nar gülür və narın dişləri görsənməyə başlayır. Bülbül oxudu süfati hicran, dəryada dür oldu əbri neysan. Bülbül ayrılıq nəğmələri oxumağa başladı. Dəryalarda suyun üzərində isə aprel yağışı yağdıqca sanki suyun üzərində kiçik mirvarilərə bənzər bir forma almağa başladı. Durna uçuban həvaya düşdü, laçın alıbən ovaya düşdü. Durnalar havada uçmağa başladılar. Laçın da yırtıcı quşlardan biridir. Laçın da bunları ovladı və ovladığı durnalar ovaya düşməyə başladı. Alma ağacı dibində sayə, təyin eylər idi buludda ayə. Alma ağacının altında olan kölgə sanki bir növ buludların arxasındakı ay ilə söhbət edirdi. Sanki onlara nəsə demək istəyirdi, onlara etiraz edirdi. Yaşın yerə tökdü əbri neysan, bülbüllər oxudu səd həzəran. Əbri neysan aprel yağışıdır. Aprel yağışı yenə yağmağa başladı. Bülbüllər isə 100 min növ növ mahnılar oxudular. Mey bəslədi jalə hər vərəqdə, türac kitab oxur təbəqdə. Sanki səhər vaxtı yaranan güllərin üzərində olan şey sanki yarpaqların üzərində bir növ mey bəslədi, sanki bir növ içki yaratdı. Turac isə budaqların üzərində olan yarpaqlarda oturub bir növ kitab oxuyurdu. Həmin o yarpaqların üzərindən mahnılar oxumağı onun kitab oxumağına bənzədirdi. Qumqum der idi ağacda qumri, məst oldu bənövşə, içdi xəmri. Ağaclarda olan qumru quşları qum-qum deyə səs eləməyə başladı, qum-qum deyə mahnı oxumağa başladı. Bənövşələr sanki o səhər şehini içərək bir növ məst olmağa başladılar. Şax üstə qabaqlar aslı hali, qu gərdənindən verir misali.
Budaqların üzərində ağaclar çiçəkləndikdən sonra asılı olanlar sanki bir növ quşunun boynundan bənzədilir. Quş betçələri ünü yuvadan, məktəb ünü tə gəlir havadan. Sanki quş balalarının yuvadan gələn səsi məktəb uşaqlarının səsinə bənzədilir. Sanki məktəbli uşaqların havadan gələn, ətrafa yayılan səsləri sanki o quş balalarının yuvadan gələn səsinə oxşuyur. Boyandı zəmin həzar rəngə, övraq şəcərdə təngə təngə. Ətraf 100 min rəngə boyandı, hər tərəf al əlvan rənglərə boyandı. Ağac yarpaqları bir növ pul-pul olmağa başladı. Sanki bir parçanın üzərinə, pullu bir parça necə rəng-bərəng rənglərə çalırsa, sanki ətrafda olan rənglər də bir növ, ağac yarpaqları da bir növ bu rəngləri bizə xatırladır. Nilüfər açıldı, suya girdi, pirahənini başına bürdü. Nilüfər gül növüdür, bitki növüdür və suyun üzərində yarpaq açır və onun içərisində də gül öz gülünü açır. Suyun üzərində nilüfərlər açılmağa başladı, pirahənini başına bürdü. Sanki köynəyini də öz başına keçirdi, yəni yarpaqlarını açdı və suyun üzərində dayandı. Çinar əlini çürəksə açdı. Gül xurda zərin şəbaşə saçdı. Çınar ağacı sanki bir növ rəqs edirmiş kimi qol budağını ətrafa açdı. Sanki bir növ rəqs edirmiş kimi bir təsir bağışlamaya başladı. Gül xurda zərin şəbaşə saçdı. Güllər tərkibində olan tomurcuqları, toxumları bir növ, həmin orada deyir zər, o bir növ xurda deyir, o yemdi, yəni bir növ tərkibində olan tomurcuqlarını sanki hər tərəfə torpağın üzərinə, hər yerə səpməyə başladı. Çaylar bulandı, yıxdı arxın, bağlar ağacı göyərtdi şaxın. Çaylar bulandı, arxları yıxdı keçdi, çoxaldı sular, bağlardakı ağaclar isə budaqlarını yavaş-yavaş göyərtməyə başladılar. Yəni, budaqlarda tomurcuqlar, yarpaqlar cücərməyə başladı. Yüz dürlü qəba geyib çəmənlər, ağ donunu geydi yasəmənlər. Sanki çəmənlər yüzlərlə növ paltarlarını geyindilər, rəngarəng rənglərə büründülər. Yasəmənlər isə ağ donunu sanki yasəmənlər geyindi. Sirabi gülün yüzündə abi, nərgiz oturur gözündə xabi. Bir növ təravətli güllərin üzərində suyu bir növ ora yığılmış formada təsəvvür edir və Nərgiz sanki oturub gözləri yuxulu formada gözləyir. Bir növ gözləri yuxulu bir görüntü gözümüzün qabağına gəlir. Sərv etdi çəməndə sərfərazi, gül cilvələnir başında nazi. Sərv ağacı çəməndə başı uca formada bir qürurla tamaşa eləyir. Gül isə başında nazı, yəni bir növ nazla cilvələnir, ətrafa cilvə saçır. Çıxmış budaq üstə əndəlibi, mənbərdə oxur çəvən xətibi. Bülbül budaqların üstünə çıxıb bir növ mənbərdə xütbə oxuyan xətiblər kimi sanki oradan nəğmələr oxuyur, ətrafa nəğmələr saçır. Lalə oturur başında tacı, heç sərvərə yoxdur ehtiyacı. Lalə gülünün o tac formasında olan görüntüsü bir növ tacı xatırladır bizə və onun heç başçıya da ehtiyacı yoxdur. O ilə güllərin başçısı tacıdır. Sümbül daramış saçın beşanə, əmbər qoxusun qılır fəşanə. Sümbüllər sanki saçlarını daraqla darayıb. O sümbüllərin bir quruluşu var ki, sanki bir növ səliqə ilə daranmış formadadır. Sümbüllər həmin o görüntüsünü sanki daraqla daramış, gözəl qoxusunu isə hər tərəfə yaymağa başlamışdı. Al ilə yaşıl geyindi bağlar, ağ ləçəyi sərpə saldı dağlar. Al və yaşıl rəngli paltarlarını bağlar geyməyə başladı. Yəni, hər tərəf yaşıl, al, qırmızı rənglərə boyandı. Ağ ləçəyi sərpə saldı dağlar. Dağlar isə başındakı o qarı, ağ örpəyi bir növ ləçəyi kənara qoydu və yavaş-yavaş qar əriməyə başladı.
Durmuş çəmən üzrə sərv ayağı, qılmağa tamaşa solu sağı. Sərv ağacı sanki çəməndə durub, ətrafı solu sağı bir növ tamaşa eləyir. Ahı quzu doydurub uyutdu, oğrulanıb özü ota getdi. Quzu öz yavrusunu, öz körpəsini, öz balasını yatızdırıb, özü isə ot yeməyə, yemlənməyə getdi. Durna uçub ün çəkib havadə, gedər ünü 40 ağac ziyadə. Durna sanki havada səs salarkən onun səsi 40 ağac. 40 ağacda uzunluq vahididir. Qədim dövrdə olan istifadə olunan bir uzunluq vahididir ki, bu 6-7 kilometrə bərabərdir. Sanki durnanın havada yaydığı səs 6-7 kilometr uzaqlara qədər gedib çata bilir. Bağrı qaranın qarardı bağrı, Şahbaz ona varanda doğru. Bağrı qara bir quş növüdür, Şahbaz isə Şahin quşudur. Şahin quşu bağrı qaraya tərəf gələndə onun qorxudan tir-tir əsməyə başladı. Bağrı qaralmağa başladı, yəni qorxmağa başladı. Hər şey günəşə qurutdu yaşın, qovsu quzey, açdı tər qumaşın. Ətrafda olan hər şey öz qışdan qalan soyuğunu, yaşını günəşə qurutmağa başladı. Günəş öz istisi ilə hər yeri isitdi. Qövsü qüzeh açdı tər qumaşın. Göy qurşağı sanki o tər qumaşlarını, parçalarını bir növ göyün üzündə açıq formada tamaşa etmək üçün açdı. Döndü vətəninə cümlə quşlar, gəldi yuvasına qırla quşlar. Köç etmə məqsədi ilə ölkəni tərk edən bütün quşlar öz yuvalarına dönməyə başladı və həmçinin qaranquş da öz yuvasına geri döndü.